Müştərilərimiz, bu günləri yeni bir evimiz satışa çıxıb. Evimiz yerləşir 136 nömrəli məktəbin tam yanında. Evimiz paket kupçadır. Daxil olduq evin içinə. Daxil olduğunuzda belə gözəl bir koridoru var. Evimizin sağ tərəfdə gözəl qonaq otağı, geniş, səliqəli, həqiqətən çox səviyyəli bir evdir. Bu evimizin sanitar qovşağıdır. Dostlar, sanitar sanuzel bir yerdədir. Bu evimizin mətbəxi, gözəl bir mətbəx yerləşdirilib. Mətbəxdən də keçid bir yataq otağımız var, səliqəli, geniş. Evimiz istipoldu, bir koridor istipoldu. Da, qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə daxil olanda o da koridor sistemlidir. Sağ tərəfdə gözəl bir səliqəli sanitar qovşağıdır ikinci mərtəbədə. Evimizin bir yataq otağı, dostlar. Bax, bu ikinci bir yataq otağı, səliqəli, səviyyəli, həqiqətən səviyyəli ikinci bir yataq otağıdır. Bu da evimizin üçüncü bir yataq otağıdır. Evimiz yerləşir, yenə deyirəm, Binə qəsəbəsində 136 nömrəli məktəbin tam yanında.